Ermənistanda ara qarışıb məsəb itib. Olsun, həmişə olsun. Ölkənin daha doğrusu, əlaltı siyasi və hərbi qurumun daxilində qarşılıqlar var. Bunu Başnazir Paşinyan da Facebook'daki canlı çıxışında belə bildirmişdi. Nə olduğunu heç özüm də bilmirəm. Banakçayın jarangutyunə versrel yev asel em yes hima kanem ait jarangutyan artyunknere aziz alies. Neyse, gələk uğurlarımıza. Döyüşdə və diplomatiyada kimin güclü olduğunu sübut etdik. Müharibədə kimlərlə döyüşdüyümüzü də bilirdik. Necə ki, ölkə başçısı hər çıxışında, hər müsahibəsində bunu bildirirdi. Pulsuz silahlar, raketlər, dəmir yığınına dönən tanklar, ZTM-lər, BTR-lər vəsailəri kimlər tərəfindən terrorçulara verildiyi, müharibə vaxtı izlədiyimiz təyyarə reislərindən açıq-aşkar görürdük. Dünən qovulanın sahibi özünü demək olar ki, rəsmi şəkildə göstərdi. Bəyanatlar imzalandı, öhdəliklər götürüldü filan. Bugün isə mənzərə daha ürək açandı. Çünki Qarabağ de yuri və de facto Azərbaycan ərazisidir. Bura rusların sülh məramları ilə birgə Türkiyə sülh məramları da gələcək. Buna tam əminik. Çünki Türkiyə yaxın keçmişdə heç bir işini yarımça qoymayıb və Türkiyə bitdi demədən heç nə bitmir. Bu halda təbii ki bizi qürurlandırır. Vəziyyətin ürək açanlığını bugün keçirilən görüşdə də görmək olar. Türkiyənin ali siyasiləri və generalları ölkəmizdə rəsmi səfərdə oldular. Ölkə başçısı Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu, Milli Müdafiə Naziri Hulusi Akarı və Milli Kəşfiyyat İdarəsinin rəisi Hakan Fidanı qəbul edib. Vəziyyətin nəticəsinin necə xeyrimizə olduğunu bildirmək üçün ölkə başçısının görüş zamanı qardaş Türkiyə rəsmlərinə dediyi fikirləri çatdırırıq. Stat. Biz bunu hər zaman istəyirdik ki, Türkiyə və Rusiya, Ermənistan, Azərbaycan Dağlıq Qarabağ münaqişəsində bərabər səviyyədə rol alsınlar və bugün biz buna nail olduq. Bu mərkəzin gələcək fəaliyyəti ilə əlaqədar bugün sizinlə də danışacağıq və Rusiyalı həmkarlarımızla da danışacağıq ki, qısa müddət ərzində bu mərkəz yaradılsın. Çünki erməni silahlı qüvvələrinin torpaqlarımızdan çıxarılmasının artıq cədvəli var. Bu ayın sonuna qədər onlar bütün torpaqlardan, hələ də işğal altında olan torpaqlardan çəkilməlidirlər. Beləliklə, bu mərkəzin qısa bir zaman çərçivəsində yaradılmasında çox böyük fayda var. Bir daha xoş gəlmişsiniz. Öz doğma evinizə xoş gəlmişsiniz. Statın sonu. Yol çəkirdin Cəbrayla. Rəqs eləyirdi. Nə oldu bə statın? Cəhənnəmə getdi statın. Göra getdi statın. Görba gör oldu statın. Yoxdur statın.